Sabirabad rayonunda bir nəfərin xəsarət almasına səbəb olan ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Hacı Qabul Horadiz avtomobil yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. 99BL914 dövlət nömrə nişanlı KAMAZ markalı yük maşını, 99MK208 dövlət qeydiyyatlı Mercedes Vito markalı avtomobillə toqquşub. Qəza zamanı Mercedesin sürücüsü müxtəlif dərəcəli bədən xəsarətlər alıb. Faktla bağlı araşdırma aparılır. Elməddin İsmailov, Baku TV.